Çin Ukrayna-Rusiya arasında olan müharibəyə münasibət bildirib. Çinin Xarici İşlər Nazirinin sözçüsü Hua Chunying deyib ki, Çin Rusiyaya hər hansı hərbi texnika vermək niyyətində deyil. Eyni zamanda o əlavə edib ki, Çinin bu məsələyə yanaşması ABŞ-ın yanaşmasından fərqlidir. Nazirlik sözçüsü bildirib ki, hərbi münaqişə riski gördükdə bir-birimizə silah vermək təşəbbüsü göstərmirik. Ukraynaya yardım edən ABŞ-dan fərqli olaraq Çin Rusiyaya avadanlıq göndərməyəcək. Huanın fikrincə, Rusiyanın nə Çinə, nə də digər ölkələrə ehtiyacı yoxdur. Nazirlik sözçüsü həmçinin qeyd edib ki, xarici jurnalistlər Rusiyanın hərbi müdaxiləsini işğal kimi qiymətləndirirlər, lakin Çin bunu qəbul etmir. Pekin administrasiyası bəyan edib ki, Rusiya suveren ölkə olaraq öz maraqlarından çıxış etmək hüququna malikdir.